Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Cəlil Biraz Azərbaycanda məktəblərdə əyani təhsilin başlayacağı tarixləri açıqlayıb. Təhsil Nazirliyi tərəfindən sabah keçiriləcək briefingdə bəyan olunacaq bu məsələ ilə bağlı artıq müvafiq qərar qəbul edilib. Beləliklə də sentyabrın 22-sində ibtidai siniflərə, sentyabrın 29-unda isə orta və yuxarı siniflərdə dərslərə başlanacaq. Verilən qərarlarla bağlı bütün detalların Təhsil Nazirliyi tərəfindən sabah saat 14:00-da keçiriləcək briefingdə açıqlanacağı gözlənilir.